Qəbirləri ziyarət etməyin fəqhi. Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətinə qəbirləri ziyarət etməyi tövsiyə etdi. Çünki bunda axirəti xatırlamaq, dünyaya bağlanmamaq və ibrət alanlar üçün böyük bir ibrət vardır. Qəbirləri ziyarət etmək üç tördür. Şəri ziərat. Bu da ölüllərə dua etmək, onlara rəhmət oxumaq və axirəti xatırlamaq üçün olan ziyarətdir. Bidət olan ziyarət Bu da qəbrlərin yanında quran oxumaq, namaz qılmaq, qurban kəsmək və s. kimi ibadət etmək niyyəti ilə olan ziyarətdir. Bu bidət və şirkə aparan vasilədir. Şirk olan ziyarət. Bu da qəbir sahiblərinə dua etmək və onlardan yardım diləmək və ya onlara qurban kəsmək və ya onlar üçün nəzir demək və ya Allahdan başqasına icazə olmayan başqa ibadətləri etmək üçün olan ziyarətdir. Bu izzət və cəlal sahibi Allahə olan şeikhdir. Qəbirləri ziyarət edənlərə, qəbiristanlığa salam vermək, ziyarət etdiyin qəbir sahibinə və müsəlmanlardan olan bütün qəbir əhlinə dua etmək icazəlidir. Buraida radiyallahu buyurur: Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə qəbiristanlığa getdikləri zaman bu duanı onlara öyrədərdi və belə buyurardı: Assalamu aleykum ehleddiyari minal mu'minin wel muslimin. وانا ان شاء الله للاحقون اسال الله لنا ولكم العافيه